Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı hüquqşünas Aslan İsmayılovdur. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu basın. Aslan bəy, xoş gəlmişsiniz. Sağ olun. Aslan bəy, siz də bizim efirdə dəfələrlə bunu ifadə elədiniz ki, Azərbaycanda islahatlar gedir. Ümumiyyətlə, bu islahatlar hansı kadrlar getməlidir, nə baş verməlidir ki, ölkədə fundamental bir dəyişikliklər olsun? Bu, mənə ən çox verilən suallardan biridir ki, mən daimi son təxminən bir ili islahat başlayır, islahat olmalıdır və ilaxır demişəm və sonra da Prezidenti təxminən bir 4-5 adımdan qalaq atdığı adımları da səhləmişəm. Amma çoxları fikir verməyibdir ki, mən birinci o qədər də sadərif deyiləm ki, islahatın nə olduğunu bilməyəm. Yəni, mən çox gözəm bilirəm ki, islahat nə deməkdir. Çünki çoxları bunu islahat saymır. Mən onu heç vaxt danışığımda, fikrimdə islahat deməmişəm. Mən ancaq islahata girişdirmişəm, ya islahata hazırlıq demişəm və bu cür yenə də o fikirdəyəm. Mən islahatın nə olduğunu gözəl bilirəm və onu əlavə biraz da irəli gedib onu deyim ki, bu hakimiyyəti, yəni hamının klasik mənada başa düşdüyü islahata getməyəcəyini mən gözəl bilirəm. O yüzden bugünə həm yaşım, həm təcrübəm o deyil ki, mən yəni hər deyilən sözə, verilən vədə inanam. Amma bu islahata girişi mən dəstəkləmişəm və bugün də dəstəkləyirəm. Mən hesab edirəm ki, bu vacibdir iki səbəbə görə. Birinci və ən əsası, ona görə ki, mən bir il bundan qalaq dediyim kimi yenə hesab edirəm ki, bu il bizim üçün, yəni son bir ildə Qarabağ problemini həll etmək üçün son şansımızdır. Yəni biz bundan istifadə edib Qarabağ problemini həll edəcəyik, yəni Ermənistanda o, olan vəziyyətdən, geosiyasi vəziyyətdən istifadə edib Qarabağ problemini həll edəcək. Ya bu cür davam edərsə, biz tək Qarabağı yox, ətraf o 7 rayonu da itirəcəyik. İkincisi, mən bugün hakimiyyət dəyişikliyinin, niyə dəstəkləmişəm bu islahata girişi, atılan son adımları, hakimiyyət dəyişikliyinin nəyə gətirəcəyini çox gözəl bilir. Yəni, bugünkü hakimiyyət, bugünlər ölkədə o formalaşmış güc mərkəzlərini hamısını nəzərə alsaq, istənilən hakimiyyət dəyişikliyi ölkəni faciə və xaos aparacaq. Və hakimiyyət bunu anlamalıdır. Yadımızdadırsa, birinci səhifəmi izləyənlər bilməlidir ki, təxminən 2-3 ay bundan qabaq mən elan eləmişdim ki, hakimiyyət və xüsusilə islahat komandası nəzərə almalıdır ki, ikinci bahar, Ərəb baharı gəlir. Mən onu deyəndə o vaxt Qırğızstanda hadisələr gərgin idi, Çinidə gərgin idi, Hong Kongda hadisələr baş verirdi və mənim yazılarımın axırında da iddiamlar var idi ki, dünyanın o bir başında olanın bizə nailiyyəti var. Amma bu son hadisələr göstərdi ki, bu hadisələr yaxınlaşdı, başladı İraqda, o bölgədə, yəni orta, yaxın şərqdə başladı hadisələr. Ondan sonra keçdi Gürcüstana, Səngidi, dünəndən orada çox ciddi hadisələr başlayıb və İranda. İranla Gürcüstanda baş verənlər bu hakimiyyət üçün mənə elənir ki, son siqnal olmalıdır. Əgər bu hakimiyyət bunu da anlamasa, demək, bu həm hakimiyyətin sonu faciəsi olacaq, həm də Azərbaycan dövlətinin itirilməsi olacaq. Bunu anlamalıdırlar. Ona görə ki, İranda baş verən o hadisələr nəzarətdən çıxarsa da, milyonların bura gəlməsi, mən hələ iqtisadi deyək, problemlər demirəm ki, burada pul problemi yaranacaqdır, Azərbaycana gələnlər İrandan, yetim yesir gəlməyəcək buraya, əlbəttə ki, pul olanlar gələcək. Pul olanlar gələndə burada obyekt alacaqlar, torpaq alacaqlar, qiymətlər qalxacaq, qida məhsul, hər şeyin qiyməti qalxacaq. Yəni, hakimiyyət buna hazır olmalıdır birinci növbədə. İkinci Gürcüstanda, məsələn, mən bugün səhər-səhər izlədim,
Amerika Birleşmiş Ştatları və Avropa Birliyinin çox qəti bir bəyanatı oldu Gürcistanda baş verən hadisələr. Bu da onu deməkdir ki, bütün qərb Gürcistan müxalifətinin arxasında duracaq və onu dəstəkləyəcək. Ondan başqa da, mən çox çıxışlarımda demişəm ki, mən Azərbaycan hakimiyyətinin, o prezident aparatında oturanlardan xahiş eləmişəm ki, siz bu Bakıdan prezident aparatından Zaqulbəy iqamətgahına gedəndə, Məştağıya, Sabunçıya yaxınlandırsan da, maşından düşün, hasarın o bir tərəfinə baxın, görün insanlar necə yaşayır. Yəni bu asfaltın ətrafında olan kimi yaşamır, insanların vəziyyəti həddən artıq pisdir. Mən son iki həftədə iki toyda olmuşdum, üç toyda olmuşam. Bir rayonda, iki də Bakıda. Mən tam səmimi deyəm ki, nə süfrədə otura bilmişəm. Onun üçün süfrədə toya gəlmiş insanlar indi hamısı olmasa da bir qismi tanır və dərhal sual verirlər ki, Aslan mənim nə olacaqdır. Süfrədən qalxıb gəlib, bayırda deyək, fayada oturmuşam, orada da eyni şeyi görmüşəm. İnsanlar həddən artıq agresivdir. Bu da onun nəticəsidir ki, insanların artıq mənəvi durumunu qoyuram qırağa, maddi durumu o qədər pisləşibdir ki, insanlar dözülməz həddən. O islahatla bağlı o kadr ki, dəyişikliklər dediniz, nə baş verdi? Rusların bir sözü var, indi Azərbaycan dilinə təxminən tərcüməsi belədir ki, bir boçka, yəni, bala bir qaşıq zəhər qatmaq. Bax, Azərbaycan hakimiyyəti son iki ay deyək, xüsusilə Ramiz Mehdiyevin də getməsi ilə bağlı çox ciddi kadr islahatlarına getdi. Yəni, kadr dəyişikliklərinə, hansı ki, bu kadr dəyişikliyi mənim gözlədiyim kimi islahatlara aparmalı idi. Amma sonda nə baş verdi? Prezident İki başçı təyinləri, səhv etmirəsə Mingəçevir və Yevlov olmalı idi. Biri Bakı şəhər meri Eldar Əzizovun kürəkəni, o birisi də yenidə adımdan çıxıb hansısa nazirin qolunu. Bundan deyək, ruhlanan Suraxanlının icra başçısı daha uzağa getdi. Yəni öz bacısı oğlunu özünə deyək, köməkçi təyin elədi. Və bu cür addımlar insanlarına ikra hissi doğur. Şəxsən mənim üçün. Yəni, doğrudan mı bu Azərbaycan xalqı heç bir kadr yetişdirməyib. Minlərlə, on minlərlə bu illər xaricdə oxuyan, özə xaricdə həqiqi mənada təhsil alan kasıb imkansız ailələrin balaları olubdur. Doğrudan mı onların içində biri yoxdur və hakimiyyət zorda qalıbdır ki, ancaq üst təbəqədə olanların qolunlarına birini yerləşdirir. Bəlkə güvənilən kadr axtarırlar. İndi yenə deyəndə, ona görə də islahatın və dəyişikliyin birinci şərti həmişə o beyində dəyişiklik olmalıdır. Və bu hakimiyyət son deyək, addımları göstərdi ki, bunların beyində dəyişikliyi yoxdur. Beyində dəyişikliyi yoxdur. Bunlar ancaq öz mümkünə, sədaqət prinsipinə arxalanıb, vəzifəyə təyin edəcəm. Sədaqət prinsipindən də uzaq gedən mən hakimiyyət görməmişim. Ondan başqa indi bir neçə şey də deyim də. Prezident Eldar Əzizovu qəbul elədi, Bakı şəhər meri. Çox, yəni bizim hamımızın dediyimiz məsələləri orada qaldırdı. İnsanlar narahatdır, yəni yollar bərbad vəziyyətdədir, yaşıllıqları qırırlar, həyatlarda hündür mərtəbələr tikirlər və başçıya göstəriş verdi ki, tədbir görürüz. Eldar Əzizov da yığdı başçıları, deyilənləri təşrirədi və sonra nə baş verdi? Həmin başçılar da Sovet dövründə olduğu kimi komanda ilə yığışdılar, başladılar görüş tədbir keçirmək. Sabunçu rayonunu zəlil gününə qoymuş, bütün yaşıllıqları məhv etmiş, bütün uşaq meydançalarını satmış, parkları... Yəni, bu adam parkı bağlayıb özünə Şəhrizad adlı Sabunçu rayonunda uşaq bağçası açıbdır, şəxsi uşaq bağçası. İndi bu adam islahat həyata keçirəndir. Ən biabırçı hal, mən onu Facebook səhifəmdə paylaşdım, baxmayanlardan xahiş edirəm, bir də baxsınlar. Ədliyyə Naziri Fikrət Məmmədovun vətəndaşı qəbulundan mən bir elə Ədliyyə Nazirinin özünün səhifəsindən götürüb bir şəkili paylaşdım. Baxmayanlar da baxsınlar,
Ədliyyə Naziri Fikrət Məmmədov oturur, bir 10 metrə uzaqda vətəndaş oturur. Mən əminəm ki, o vətəndaşın danışığını Fikrət Məmmədov işinə bilməzdi. Yəni, məsafə o qədərdir. Bircə yeganə çatışmırdı ki, ortaya bir dəmir barmaqlıqlar qoysunlar, bir də ki, yanında axırana saxlasın. Bu nəyin göstəricisidir? İzləyici baxıb deyəcəkdir ki, bir dənə şəkillə Aslan İsmailov belə nəticə çıxardır. Mən nəticə çıxartmıram. Bu kadrların mahiyyətidir. Mən onların hamısını yaxşı tanıyam. Bunların mahiyyətidir ki, bunlar heç bir islahata nə qadir deyilir, nə də ki, nə qədər ki, onlar vəzifədə olacaq, onlar heç bir islahata yol verməyəcək. Və üstəlik onu da deyim ki, o Fikrət Məmmədovun 10 metr aralıdan oturmağı yoxdur. Mən bir vaxtı paylaşmışdım, yadımda döyündü, Bakın hansısa rayonlarından birinin icra nümayəndəsi kəndlərdə görüş keçirirdi. Fəhlə yaxınlaşıb ona nəsə sual verir, deyir, aralıdır, səndən təriq gəlir. Bunlar həqiqətən bu xalqdan irənirlər. Bunlar həqiqətən özlərini mavi qanlı sayırlar. Yəni, içi boş, hikkəli, korrupsiyaya uğranıb, o qədər qudurublar ki, bunlar hesab edirlər ki, Azərbaycan vətəndaşı layiq deyil, bununla yaxın dura, üz-üzə söhbət eləyə, əlini sıxa. Ona görə nə qədər ki, Fikrət Məmmədovlar, Əli Həsənovlar o vəzifədə olacaqdır. Onun deyək, hassa dəyişikliyin, yumşalmanın olması mümkünsüzdür. Bu bir mənalıdır. Mən nəsə deyim? Aslan bəy, Azərbaycanı kənardan baxanda elə ən çox islahat olunmalı sahə media sahəsidir. Çünki jurnalistlərə təzyiqlər olunur, media qurumlarına təzyiqlər olunur. Sizcə bunların ən çox günahkarı kimdir? Yəni, mən bunu dəfələrlə, 3 ildir mən bu mübarizəni aparıram. 3 ildir və izləyicilər də deyirlər ki, mənim Əli Həsənovun hansısa şəxsi münaqişəm var. Əli Həsənov da buna bir yön verir. Çünki onun hansısa qudasıyla mənim problemim var, gözünün içinə qədər yalan deyir. Mənim onun heç bir qudasıyla heç bir problemim yoxdur. Sadəcə Əli Həsənov, yəni mən məsələnin o üzr istəyirəm ifadəyə görə kökündən vurduğuma görə başqa müstəviyə keçirmək istəyir. Azərbaycan mətbuatını mən son bir ildə bunu açıq tekstlə deyirəm. Məhv edən, Azərbaycan mətbuatına söhüş yaradan, Ata Abdullayevləri yetişdirən, Vidadi İskəndərini yetişdirən, Qurban Məmmədovları yetişdirən, bunları yetişdirən Əli Həsənov. Mənim bu barədə prezidentə yazılı müraciətim də olubdur. Ki, məni qəbul edin, mən sizə faktlarla onu sübut edəcəm ki, bunların hamısını eləyən Əli Həsənovdur. Mən bu yaxında mətbuatdan elə sizin kanal 13-dür. Sizin kanal 13-ün Səhviyyət Məsələ İcraçı direktordur Əziz Orcov. Təsisçi və rəhbəri. Təsisçi və rəhbəri. Mən onun məhkəməsi ilə bağlı mən bir məhkəmə prosesinə baxdım. Yəni, izlədim mətbuatda. Yəni, sırf mətbuat olduğuna görə təqib olunur. Bəli. Əvvəllər ki, necə mətbuat, amma indi biraz başqa məhkəmə müstəvisinə keçirilir. Bu da Əli Həsənovun dəsti xəttidir. Mən sizə dedim ki, mən onu tənqid edirəm, onu başqa müstəviyyə keçirmək istəyir ki, göy hasıq qohumunla düşmənçiliyim var. Burada da eyni şey edir. 6 il cəza verirlər. Sonra Ali Məhkəmə Əziz Orcov haqqında cəzanı indirir. 3 ilə, 3 ildə şərti verir. İl yarımını bu adam keçibdir və qanunla bunun hüququ var ki, il yarımdan sonra müraciət edir, məsuliyyətdən azad olunur. Prokuror çıxış edir, deyir ki, bu adam tərbiyələnmədiyinə görə, bu adam vaxtından əvvəl məhkumluqdan azad edilə bilməz. Bu ucu artıq Azərbaycan qanunvericiliyində bir yenilikdir. Bunu da hamısını ilə yenə ələsələr. Vidadi İskəndərinin atasının qəbrini murdarlatdıran və söhüş kampaniyasına rüsət verən prezidenti onun ailəsini söydürən ələsələr. Amma mən bugünə qədər hansı bir möcüzədir ki, onu vəzifədə saxlayır, onu başa düşə bilmirəm. Və mənim görüşdüm deyə hakimiyyətə yaxın olan çoxlu adamlar var. Mən onlara hamısını faktlarla bir-bir deyək sadalayıb nəyin necə olduğunu demişəm və Əli Həsənovun kimliyini də göstərmişəm. Hamısı da razılaşır. Amma bugünə qədər də Əli Həsənov vəzifədədir. Azərbaycanda təcili həll olunacaq iki problem var.
Bir, mətbuat problemidir. Ona görə ki, bu, deyək, islahata meyilli komanda yoxdur, asıl ki, mən adlandırırım. Onların gördüyü müsbət işlər də var. Yəni, bunu hamı etiraf eləməlidir. Amma bu müsbət işi də, deyək, cəmiyyətə, insanlara təbliğ edən bu bədbəxt hakimiyyətinin özünün mətbuatı da yoxdur. Ona görə ki, Əli Həsənovun təbliğ etdiyi mətbuat mavilər əxlaqsızlardır. Əli Həsənovun güvəndiyi, yəni hakimiyyətin güvəndiyi Ata Abdullayevlərdir, Səbuhilərdir, Rauf Arifoğlu, Azər Həsrətlərdir, bunlardır. Və Əli Həsənovla Fikrət Məmmədov da mənim haqqımda olan o son üç hökum yoxdur. O ancaq mənim deyək, Facebook səhifələrimlə bağlı. Facebook və Instagram səhifələrim. Əli Həsənovla Fikrət Məmmədov bunlar qarşısına məqsəd qoyub ki, Aslan İsmailovdan da Azər Həsrət Rauf Arifoğlu düzəldəcəklər. Ona görə mənim haqqımda üç dənə dalbadal hökum çıxır. Axırıncı hökumu xuliqanlıq işini. Ali məhkəmə ləğv elədi, qaytardı yenidən apellyasiya baxmağa. Yəni, o, mən ki, güya gedib hakimi döymüşəm, qapını sındırmışam. Axı, mən xahiş edirəm ki, bir açıq məhkəmə iclası keçirilsin. Yəni, bu biabırçılığı bütün Azərbaycan yox, dünya da görsün ki, nədir, niyə ona yol vermirlər? Apellyasiya məhkəməsi yenə qüvvədə saxladı ki, bəlkə mən bunları ağız açam ki, gəlin mənə köməyin. Bu olmuyor və olmayacaq, onu bilin. Aslan bəy, bu qədər kadr dəyişikliyi olduğu halda sizin də qeyd etdiyiniz kimi söhüş kampaniyası və s. və ilaxır, bunlar ölkə imicinə xaricdə zərbə vuran amillərdir. Bəs nəyə görə bu qədər kadr dəyişikliyi olduğu halda ölkənin imicinə zərbə vuran şəxsin dəyişdirilməsi və yaxud vəzifədən azad edilməsi gündəmdə deyil? Mənim özüm üçün bu böyük mövzudur, tam səmin deyirəm. Yəni, əgər Ramiz Mehdiyevi vəzifədən azad etmək mümkün olursa var, Əli Həsənovu doğrudan mı o qədər çətin? Mən eşitmişəm, mən eşitdiyimi deyərəm, bildiyim təxminlər var, amma ölkə başqa ölkələrin kimlərinsə xahişinlə idarə olmamalıdır. Kimlərsə kimisə xahiş edir, vəzifədə qalmasından olmalı deyil. Yəni, hadisənin ciddiliyini hamı dərk eləməlidir. Amma bugünlərin baş verənlər, deyək, o Ramiz Mehdiyevin azad olunmasından sonraki biz, deyək, o hadisəni real dəyərləndirib, ölkənin xaosa getməməsi, o yüngül dəyişikliyin, yüngül islahat tərəfdarı olanları da məyus edən bir hal var ki, məsələn, Ramiz Mehdiyevdən sonra mən şəxsən gözləyirdim ki, Fikrət Məmmədov da gedəcək, Əli Həsənov da, Zakir Qaralov da, onu gec, bunların hər biri öz sahəsinə dədə mülkü kim baxır? Mən indi Fikrət Məmmədovla bağlı sizə dedim. Mənim haqqımda olan bütün hökmlərin hamısının arxasında duran Fikrət Məmmədov. Özü də elə bir biabırçılıq, saxtakarlıq ki, həmin biabırçılığa, saxtakarlığa görə bu adamlar həbs olunmalıdır. Amma yaxşı, deyək Fikrət Məmmədov deyirlər qohumdur. Bəs Əli Həsənov nədir? Yəni demək kökündə duran o deyil. Bizdə hər şey o yarımçıq. Mən sizə bir epizod danışım. Yəni, bugünlərim mən bunu deyirəm prezident aparatı üçün də. Və indi prezidentin köməkçiləri var, yaxınları var, prezidenti istəyənlər var. Bir vətəndaş olaraq mən buradan prezidentə müraciət edirəm. Onun görə ki, Azərbaycan Respublikası prezidenti İlham Əliyev bütün Azərbaycan xalqına müraciət edib dedi ki, sizdən xahiş edirəm, bizi qanunsuzluqlarla bağlı məlumatlandırın. İndi mən buradan prezidenti məlumatlandırıram. Təxminən 3-4 ay bundan qabaq, mənim bir Rusiyadan gələn qohumum $100,000 yatırım eləyib bir təsərrüfat qurmaq istədi. Torpaq sahəsi də Məmmətli qəsəbəsində, Abşeron rayonu ərazisində. Həmin o qohumum getdi, Abşeron İcra Hakimiyyətinin baş memarlıq idarəsinə. Orada Akil Əliyev adlı bir memar var. Buna yox dedilər. Sonra mən özüm zəng elədim, ona izah elədim ki, yəni torpaq özəlləşdirilib. Layihə hüququ olan şirkət layihəni verir. Siz nə üçün bunu təsdiq etmirsiniz?
Mənə deyildi ki, Həsən müəllim, qoy geçsinlər, tiksinlər, biz onları qurdalamayacaq, tikintini dayandırmayacaq. Bu nə üçündür? Gedir, tikir, ondan sonra icra hakimiyyəti gəlir, 3 aydan, 5 aydan bir bu rüşvət mexanizmini salır işə. Mən izah elədim ki, bizə lazım deyil. Siz qanunu verin. Həmin adam yenə getdi oraya. Akif Əliyev adlı baş memar həmin adamı ünvanlayır qonşu otaqda oturan birisinin yanına. Ki, gedir, mən baş memar olsam da heç nə həll etmirəm. O, başçının pul yığanıdır. Gedir, o həll edəsin. Gəlir həmin adamın yanına, adı, familiyası yoxdur, həmin adam orada işləyir. Əgər ehtiyac olarsa da, doğrudan bizdə boş prokuror yox, baş prokuror varsa da, gedir ifadə verməyə də hazırıq. Gəlir ona deyir ki, 35 min manat verməlisən. Bundan sonra təxminən bir ay qabaq, artıq bu hamı islahat, o cümlədən prezident, vice prezident, bütün ölkə rəhbəri islahat elan edəndən sonra mən Aslan İsmayılov götürüb zəng eləmişəm prezident aparatının ərazi idarə etməsində Habil adlı Zeynal Nardaliyevin işçisinə. Hər şeyi ona söyləmişəm. Ki, abim məlum, prezident elan edir ki, iş adamlarına şərait yaradır, gətirsin bura sərmaya yatırsınlar, iş qursunlar. Amma başçı 35 min manat istəyir. Abim məlum, mən yəni, haqqına deyim. Çox belə əzmlə girişdi bu məsələyə. Aslan məlum, narahat olun, biz danışacaq, geçsinlər. Yenə danışdılar, həmin adam yenə getdi. Yenə həmin adama 35 min manat oxudular. Cəxə sizə bu şərtlər deyilibdir. Ondan sonra mən danışdım Zeynal Nardaliyevin köməkçisi Vüqar adlı şəxslə və ondan xahiş elədim ki, Vüqar məlum, mən bu məsələni ictimailəşdirəcəm olduğu kimi. Siz bunu Zeynal Nardaliyevə deyin və əminəm ki, Zeynal Nardaliyev də bunu bilir. Və o məsələ bugünə qədər də həll olunmadı. Hər çənd ki, həmin ərazinin sağı da, solu da tikintilərdir. 35 min manat, demək, prezidentin sözündən üstündür. İndi mən buradan məlumatlandırdım. Doğrudan prezidentin dediyi sözlər həqiqətdirsə və onun dediyi sözləri tabiəçiliyində olanlar riayət edirlərsə də, bu mənim dediyim həqiqəti yoxlasınlar. Biz də onu sübut etməyə hazırıq. 35 min manat. Büyük rüşvət istəyirlər. Siz də qeyd etdiniz, belə çıxır ki, onda Əli Həsənovun vəzifədə qalmasını kimsə xahiş eləyib. Valla, mən yenə deyirəm, onsuz da bu fərdlərin üstündə dayandıqca deyirlər ki, Aslan İsmayılov kim məsələ şəxsi, qərəzi, düşmənçiliyi var. Amma mən indi çoxları, bəzi bu halları mən səsləndirdikcə deyirlər ki, Aslan İsmayılov öz problemlərini həll etmək istəyir. Əsla elə deyil. Sadəcə, mən bildiyim, dəqiq əmin olduğum işlərdən danışıram. Ona görə ki, mən çox gözəl biliyorum ki, bu hakimiyyət o qədər yalan danışır, insanlar o qədər yalana öyrədirdi ki, bu da iki adamdan biri yalan danışır. Ona görə mən kim hansı məsələni söyləsə də, birbaşa özüm içində olduğum işim işıqlandırıram ki, sabah onun məsuliyyət məsələsi qalxanda mən cavab verə bilirim. Yenə qayıtıram, islahatla bağlı, baş prokuror var. 2014-cü ildə bu QHT-lərlə problem başlayanda bir xanımın şəxsi hesabına həbs qoyulur. Şəxsi. Ki, güya bu Soros fondudur. Bunu izah eləmişik. 3 il bundan qalaq mən o işlə bağlı ərzə yazmışam. Baş prokurorun baş idarə rəisi Əhmədovla danışmışam. Eldar Əhmədov. Ki, orada yanlışlıqdır. Bu Soros fondu deyil, bunun şəxsi hesabına həbs qoyulubdur. Eldar Əhmədov sanki dədə mülkünə mən bunun müraciət eləmişəm. Bir də bura zəng eləməyim deyib mənə. Ondan sonra 100 ərzə yazmışam. Zakir Qaralaba. Onun birinə də nə Zakir Qaralaba, nə onun müavinləri, nə aparatdan heç kim cavab vermir. Hamısı qaytarır Eldar Əhmədovun üstünə. Eldar Əhmədov da yazır ki, hələ ki biz araşdırmırıq, araşdırıb eləyəcəyik.
Buradan mən yenə müraciət edirəm və müraciətim də həmin o islahat deyənlərə və islahat qruplarına. İranda baş verənlər və ən azı Gürcüstanda baş verənlər heç olmasa sizə ayrılsın. Mən əminəm ki, o hadisələr bir gün buraya sıçrayanda onun qarşısını heç kim ala bilməyəcək. Nə orada alacaq, nə Daxili İşlər Nazirliyi alacaq, nə kimlərinsə saxladığı o bandit dəstələri. Ona görə başqalarından fərqli olaraq mən tək tənqid etmirəm, həm də təkliflərimi edirəm. Ona görə təcili bu kadr dəyişikliyini davam etdirmək lazımdır. O iri buynuzlu məmurlar var ki, hansının xaricdə milyonlarla hesabı var. Onları vəzifədən azad eləmək lazımdır ki, onlar geçsin, o pullarını idarə eləsinlər. Ona görə ki, onlar iş başına gələndə nə Cahangir Əsgərov, bu Azalın prezidenti yoxdur, 10 dənə obyekti var. Batumdan tutmuş dünyanın hər yerində istirahət mərkəzləri, otelləri var. Axı bu adamı, bu Azala vaxt ayırmaq vaxtı yoxdur. Azal isə ölkə iqtisadiyyatının, turizminin məhv edən bir sahədir. Bu, Azad Rəhimov var. İtal Dizayn, nə qədər şirkətlər, hamısı onundur. Bunlar azad edin, geçsin biznesinlə məşğul olsunlar. Ondan başqa, maliyyə amnistiyası olmalıdır. Ona görə ki, bu dediyim iri buynuzlu məmurlar yoxdur. Heç kim, mən indi bunu deyirəm, bilirəm ki, sadə vətəndaşlar mənə yenə ağzımdan gələn deyəcəklər ki, Hasan mənim, sən milyardları mənimsəyirlər, deyirsən, aparır, rahat yesinlər. O milyardı heç vaxt heç kim qaytarmayacaq. Dünyada heç vaxt bu olmuyordu. İran şahı Rıza Pəhləvi də 3 milyardı o vaxt apardı. Bütün İran xalqı tələb elədi, heç kim onu qaytarmadı. Və bunlar da qaytarmayacaq. Ona görə maliyyə amnistiyası olmalıdır ki, həmin o oğru məmurlar o pulları qaytarıb Azərbaycana yatırsınlar. Aslan bəy, siz qeyd etdiniz. Buyurun. Artıq dekabr ayının 23-də bələdiyyə seçkiləridir. Cəmiyyətdə bir canlanma olmaq üçün bu seçkiləri canlandırmaq lazımdır. Bugün bələdiyyə seçkilərində nə hakimiyyət danışır, nə müxalifət. Yəni, bunu tətikləmək lazımdır. Bələdiyyələrin səlahiyyətini artırmaqla azad bələdiyyə seçkisi keçirmək lazımdır. Mən gözəl başa düşürəm ki, bugün hakimiyyət istənilən azad seçkinin əleyhinədir. Bunu da qəbul edirəm. Mən bugün demirəm ki, azad prezident seçkisi keçirir. Ona görə ki, bilirəm ki, bunu heç vaxt etməyəcəksiniz. Parlament seçkisi də demirəm. Ona görə ki, onu da eləməyəsiniz. Ona görə bu birbaşa hakimiyyətin itirilməsinə gətirib çıxara bilər. Amma bələdiyyə seçkilərinin hakimiyyətə heç bir təhlükəsi yoxdur. Əvəzində səlahiyyəti artmış bələdiyyələr yerdə deyək, idarə etmədə insanlarda olan o narazılığı, yerlərdə olan o xırda çatışmamazlığı aradan qaldıra bilərlər. İkinci 2020-ci parlament seçkiləridir. O barədə elan olunmalıdır ki, parlament seçkiləri azad ədalətli keçiriləcək. Azad ədalətli keçirmək mən nəzərdə tutmuram. O saxta seçkilər ki, hansı ki, bugünə qədər Azərbaycanda seçki olmuyordu. Hamısını Məzahir Panahov keçirirdi. Amma yenə siz maliyyə resurslarınızla, inzibati resurslarla o seçkiyə təsir edib səs çoxluğunu qazanacaqsınız. Amma heç olmasa, orada 20-30% müxalif fikirli insanların təmsil olunmasına şərait yaradın ki, bu qaynayan qazanın qapağını açıb, bir az o təzyiqi azaltsınlar. Aslan bəy, siz bayaq qeyd etdiniz ki, media ilə bağlı sual verəndə qeyd etdiniz ki, medianın bu vəziyyəti gəlməsinin səbəbkarı Əli Həsənovdur. Sizcə o nə etdi ki, vəziyyət bu həddə gəldi çatdı? Yəni, ilk addımı nə oldu ki, medianın üstünə bu qədər baskılar, bu qədər təzyiqlər başladı? Bu yenə, bu ayrı bir mövzulu söhbətidir, tam səmin deyirəm. Bu qədər böyük söhbətdir ki, mən indi bunu açıqlamağa başlasam, gəlir bir saat danışam. Bu sadəcə mətbuatı məhv elədi. Bugün Azərbaycanda oxuyulan qazet yox, baxılan telekanal yox, baxılan nə varsa da çal-çağırdı, əxlaqsızlıqdır, üzr istəyir, fahişəlikdir, mavilikdir.
lüt geyinməkdir, insanların əxlaqını pozandır. Siz bir dənə TV-də normal iş görürsünüz. Böyük Azərbaycanın yəni xanımlar kimi oxşamaq istəyir, bəllidir. Nə adı çəkib demək istəmirəm, onu bilirlər bu artistləri. Oğlanlar da kimi oxşamaq istəyir, onu görür ki, görünən onlardır. Mən onların adını dəfələrlə hallandırmışam da, yəni üstünə getmək istəmirəm. Əli Həsənə baxıb bu Rauf Arif oğullar, Azər Həsrətlər, sonra Şahsuvarlılar. Baxın, bunları mənzil verib, zəncirə bağlayıb, ara sıra açıb insanların üstünə buraxırlar. Bunu eləyən Əli Həsənəvdir, başqa kimdir bunu eləyən? Əli Həsənəv bu ölkədə çoxlar deyir ki, Əli Həsənəv sıradan bir köməkçidir. Əzizlərim, elə deyil. Əli Həsənəv bu ölkənin bütün ideoloji, təbliğat aparatına başçılıq eləyən adamdır. Bəli, indi bəzən yazırlar ki, Lider telekanalının sahibi başqasıdır, o birisinin sahibi başqasıdır, hamısı boş şey. Sahibindən asılı olmayaraq, idarəçilik Əli Həsənovdadır. Kimin hansı jurnalistin orada nəyi necə deməyini hamısını müəyyən edən Əli Həsənov onun komandasıdır. O kütləvi informasiya vasitələrinə dəstək fondu da Əli Həsənovun bizim hamımızın milyonları xırd elədiyi, oğurladığı mənbədir. Mən qayıtmaq istəmirəm, onu özümə sığışdırmıram. İndi deyim, Əli Həsənovun ailəsinin adı məhkəmələrdə milyonlarla yeyintidə alınır. Bundan artıq, bu adam azad olunmalı yox, həbs olunmalıdır. İndi siz mənə deyirsiniz ki, onun azad olunması üçün bir səbəblər gətirir. Mən yenə deyim, bu adam tək maliyyə yeyintilərinə görə həbs olunasa adamdır. İndi tək o deyil, mən həbsdə söhbət aparmıram. Mənim istədiyim bu dəqiqə qisasçılıq deyil, görürsünüz, deyirəm ki, maliyyə amnistiyasını olsun. Ona görə demirəm ki, mənim də haqqımı yeyirlər. Mən günlərim Aslan İsmailov olaraq balalarıma möhtac qalmışam. Mən heç bir yerdə işləmirəm. Məni bağlamamışam, heç vaxt ehtiyacımı bildirməmişəm və buradan da məndən Rauf Arif oğlu Azər Həsrət düzəltmək istəyənlərə deyirəm ki, o fikrinizdən vaz keçin, alınan deyil, ağlınız özünüzə getməsin. Aslan bəy, Əli Həsənovun sizcə Azərbaycan xalqına dövlətçiliyi? Mən Əli Həsənovla bağlı kifayət qədər demişim. Yəni, bundan artıq deməyə ehtiyac yox. Mən dedim, mən sonda, yekunda bir şey xahiş edirəm. Azərbaycan hakimiyyət nümayəndələri Şah Rıza Pəhləvinin həyat yoldaşı Fərəh Pəhləvinin xatirələri var. Çox gözəl bir əsər. O xatirələri oxuyun. Və bu günlərin vaxtınızın qalmadığını görür. Hər itirilən gün bütün hakimiyyəti faciəyə yaxınlaşdıran gündür. Təşəkkür edirəm, Aslan bəy. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı hüquqşünas Aslan İsmailov idi. Sağ olun, salamat qalın.